Salam əziz beşincilər. Bugünkü mövzumuz daş keşikçilər olacaq. Görəsən bu mövzuya niyə belə bir ad verilib? Daş keşikçi. Bu mövzu həddindən artıq maraqlı mövzudur. Çalışın sonuna qədər izləyin ki, dərsi tam mənimsəyə biləsiniz. Keçək mövzunun izahına. Həmişə olduğu kimi, dərsin sonunda nələri bacarmalısınız? Siz müxtəlif materiallardan istifadə edərək tədqiqat apara bilməli, eyni zamanda xəritədə Azərbaycanın mühüm tarixi abidələrini müəyyənləşdirməyi bacarmalısınız. Sizcə şəkildə nə təsvir olunub? Baxaq, şəklə diqqətlə. Burada dağlar var. Zirvələrdə qalalar var. Qalalarda od, keşikçi, əlində yenə də od, qaladakı gözətçi və s. Hansı Azərbaycan qalalarını tanıyırsınız? Yəqin ki, artıq səsləndirirsiniz ki, Əlincə qalası, Bəzi qalası və s. Bəli. Siz bugün Qızı qalasına, Əlincəyə, Bəzi qalasına, Dərbəndə baxanda əslində keçmişin səsini eşidirsiniz. Onlar sizə deyir, həmən qalalar. Mən bu torpaqları qorudum. Mən bu xalqın müqavimətini, azadlıq eşqini gördüm. Bu mövzunu öyrənmək sadəcə qala adlarını yadda saxlamaq deyil. Bu, keçmişin daşla yazılmış məktubunu oxumaqdır. Tədqiqat sualımız belə olacaq. Azərbaycan qalaları necə yarandı? Keçək mövzunun izahına. Bilirsiniz ki, qədim dövrlərdə insanlar təbiət qüvvələri ilə mübarizə aparırdılar. Vəhşi heyvanlardan, yağışdan, qardan, soyuqdan qorunmaq üçün mağaralara üst tuturdular. Zaman keçdikcə cəmiyyət dəyişdi. Ciddi dəyişikliklər baş verdi. Təbiətlə mübarizədə böyük təcrübə qazanan insan evlər tikməyə, böyük məskənlər salmağa başladı. Əmək alətləri təkmilləşdi. Bu, məhsulun istehsalının artımına səbəb oldu. Ox və kamana, nizəyə malik insan üçün vəhşi heyvanlar artıq o qədər də böyük təhlükə deyildi. İndi insanın daha ciddi təhlükəsi var idi. İnsanın özü. Yəni, heyvanlarla mübarizə aparmaq, onları tələyə salmaq elə də çətin deyildi. Axı, insan indi özü ilə müharibə aparmalı idi. Yəni, heyvan şüursuz varlıq idi. İnsan isə şüurlu. Yeni ərazilər, otlaqlar, əkin sahələri, bir sözlə sərvət uğrunda mübarizə başladı. Təbiət qüvvələrinə qalib gələn insan indi özü-özünə qənim kəsilmişdi. Artıq heyvanların deyil, güclü qonşuların hücumlarından qorunmaq lazım idi. Evlər müdafiə olunmaq üçün çox zəif idi. Məskənlərin ətrafına çəkilən hündür və enli torpaq sədlər də güvənli deyildi. Bunun üçün daha etibarlı tikililərə ehtiyac var idi. Qalalar məhz bu zərurətdən yaranmışdı. Baxın, insanların ilk dövrlərdə tayfaların digər tayfalardan qorunmağı üçün tikdiyi müdafiə qurğuları var burada. Buna biz təpəgöz tikililəri də deyirik. Məsələn, kitabınızda olan Naxçıvanda Oğlan qalanı, o yaşayış məskəninin qalıqlarıdır. Azərbaycanın şimaldan Böyük Qafqaz sıra dağları əhatə edir. Kür və Araz ölkəmizin ən iri çaylarıdır. Cənubi Azərbaycanın da qərb hissəsi dağlarla əhatələnib. Dağlar, çaylar, düşmən hücumları zamanı təbii maneə rolunu oynayırdı. Belə deyək də, düşmən gəlirdi tutaq ki, Araz çayına o tərəfə keçmək üçün, o çayı keçmək artıq düşmənə çətinlik törədirdi. Ata-babalarımız relyefin verdiyi üstünlükləri qalalar vasitəsilə daha da möhkəmləndiriblər. Yəni, dağların zirvəsində özlərinə qalalar tikiblər. Dərbənddən Kür çayına qədərki ərazilərdə çoxlu sayda qalalar var. Maraqlıdır ki, bu qalaların əksəriyyəti ümumi müdafiə zəncirinin halqaları kimidir. Məsələn, şimaldan Azərbaycan ərazisinə hücuma keçmək istəyən düşmən əvvəlcə Dərbənd səddində qarşılanırdı. Orada dərhal tonqallar qalanır, dağ zirvələrində tikilmiş digər qalalara məlumat ötürülürdü. Həmin qalalar da bir-birinin ardınca tonqallar yandırırdı.
Düşmən hücumu haqqında xəbər tez bir zamanda əhaliyə çatırdı. Dağ, daş və od insan əlində beləcə silaha, həm də onları qoruyan vasitələrə çevrilirdi. Görək, tonqallar vasitəsilə insanların bir-birini xəbərdar etməsi ilə bağlı hansı mənbələr var? Ərəb səyyahlarından biri yazırdı ki, Dərbəndin önündə Dizib adlı dağ var. Onun zirvəsində hər il çoxlu odun toplayırlar. Ehtiyac olduqda Azərbaycan sakinləri düşmənin gözlənilməz hücumu haqqında xəbər vermək üçün onları qalayırlar. Dərbənddən cənuba doğru uzanan hündür dağlardakı keşikçi qalaları, səd qalıqları dövrümüzə qədər gəlib çatmışdır. Səd qalaları: Çıraq qala, Gilgilçay, Beş barmaq səddi. Baxın, elə kitabımızda da var. Görürsünüz? Böyük bir sədd çəkilib elə bil ki. Uşaqlar, sizcə bu hansı qaladır? Təbii ki, Əlincə qalasıdır. Ümumiyyətlə, qala divarları ilə əhatə olunmuş şəhərlərdən də danışacağıq indi. Qalaların xüsusiyyətinə görə onları 3 yerə bölürlər. Qalalar ancaq müşahidə, müdafiə funksiyası yerinə yetirmirdi. Məbədlərin ətrafında salınan qalalar. Məsələn, Azərbaycanın qədim əhalisi atəşpərəst idi və Qazakanın ətrafında bir müqəddəs məbəd var idi. Elə bu məbədin ətrafı qala divarları ilə möhkəmləndirilmişdi. Ləkit məbədində buna misal göstərə bilərik. Və yaxud da baxın, burada Pir Saat xanəgahı var. Gavur qala var burada. Digər qalalar isə sığınacaq rolunu oynayırdılar. Əlçatmaz yerlərdə salınırdı. Sıldırım, sərt qayalıqların üzərində. Məsələn, Əlincə qalasında insanlar 14 il Əmir Teymura qarşı mübarizə aparıblar. Növbəti tipli qalalar isə şəhər tipli qalalardır. Yəni, şəhərlərin ətrafında qala divarları. Tutaq ki, Təbriz şəhəri önəmli yer idi, ticarət mərkəzi idi, sənətkarlıq mərkəzi idi. Bu şəhər karvan yollarının üzərində yerləşirdi. Və bu şəhərlərin ətrafı 2 qat, 3 qat daş divarlarla əhatələnirdi. Hətta ətrafına enli və dərin xəndəklər qazılırdı. Düşmən hücum edən zaman həmin xəndəklər su ilə doldurulurdu. Qala divarlarında xüsusi bürclər olurdu. Bürclərdə döyüşçülər, oxçular yerləşirdi. Məsələn, bizim yaşadığımız Bakı şəhəri. İçəri şəhər. Şəhərin içində şəhər. Bəs o içəri şəhər nə ilə əhatə olunub? Qala divarları ilə əhatə olunub. Bir də uşaqlar, məsələn, qədim German dilində burq qala deməkdir. Lüksemburg, Hamburg, yəni bu şəhərlərin sonundakı burq da elə qala mənasına gəlir. Qız qalaları. Bakıda yerləşən Qız qalası öz təkrarsızlığı ilə seçilir. Onun dünyada tayı bərabəri, oxşarı yoxdur. Qız qalasını müdafiə qurğusu, dini məbəd və sığınacaq hesab edənlər də var. Qalanın hündürlüyü 28 metr, divarlarının qalınlığı isə 5 metrə çatır. Maraqlıdır ki, vətənimizin bir çox güşələrində qız qalalarına rast gəlinir. Onlar memarlıq xüsusiyyətlərinə görə Bakıdakı Qız qalasından kəskin şəkildə fərqlənir. Bu tipli qalalar adətən çox hündür, əlçatmaz sıldırım qayalıqlar arasında tikilmişdi. Məsələn, Yardımlı, İsmayıllı ərazisində belə qız qalaları var. Zaqatala ərazisində yerləşən Pəri qalası isə əsl möcüzədir. Bu qala 300 metr yüksəklikdə, baxın, 300 metr yüksəklikdə qayalarda çapılaraq tikilmişdi. Alban memarlığının nadir nümunələrindəndir. Rəvayətə görə bu qalada əfsanəvi qadın döyüşçülər olan Amazonkalar yaşayıblar. Xalqımız bu qalalara həmişə böyük sevgi ilə yanaşmışdı. Qız qalaları alınmazlıq simvoludur. Belə fikirlər də var ki, yurdumuza qəfil basqın olanda qız gəlinlər əsir düşməmək üçün burada qorunurlarmış. Bəlkə də alınmaz, əlçatmaz yerlərdə ucadılan qalalar bu xüsusiyyətinə görə də Qız qalası adlandırılırdı. Bu da bir versiyadır.
Qalalar təkcə memarlıq abidəsi deyil, tariximizin daş məktublarıdır. Onları qorumaq və gələcək nəsillərə ötürmək hər birimizin borcudur. Belə. Uşaqlar, bu qrup işləridir. Bunu müəllimlər istifadə edir dərsdə. Qız qalaların xüsusiyyətlərini müəyyənləşdirməlisiniz. Baxın, kitabda bu hissədən istifadə edə bilərsiniz. Müdafiə qalaları haqqında orada Dərbənd səddi, Çıraq qala danışa bilərsiniz. Təpəgöz tikililəri də insanların ilk müdafiə qurğuları sayılırlar. Bir də Azərbaycan qalalarının xüsusiyyətlərini şərh edəcəksiniz burada. Qalaları hansı ki, şəhərlərin ətrafında salınan, məbədlərin ətrafında salınan, sığınacaq məqsədi ilə. Qədim qalalar əsasən sıldırım qayalarda tikilirdi. Təpəgöz tikililəri ilk müdafiə qalalarına aiddir. Əlincə, Bəz, Gəncə qalaları daha çox sığınacaq rolunu oynayıblar. Düşmən hücumu barədə məlumat necə ötürülürdü? Tonqal qalanaraq. Qalalar bəzən daş məktublar adlanırdı. Çünki keçmişdən bizə məlumat verirdi. Sizcə, düşmən hücumu haqqında məlumatın sürətlə ötürülməsinin hansı üstünlükləri var? Artıq növbəti şəhər xəbərdar olsa, daha yaxşı özünə müdafiə təşkil edə bilər, məsələn. Nə üçün qalalar daş məktublar adlanırdı? Bayaq da dediyimiz kimi keçmişdən bizə məlumatlar verirlər. Necə xəbərdar edilirdi? Od qalayaraq, məsələn. Əgər sən bir keşikçi olsaydın, hansı üsullarla qalanı müdafiə edərdin? Bunu artıq özünüz düşünə bilərsiniz. Uşaqlar, ev tapşırığı olaraq sizə nələri tapşırıram? Əlincə qalası harda yerləşir? Naxçıvanda. Xəritədə bunu işarələyirsiniz. Qız qalası harda yerləşir? Bakıda. Xəritədə yerini işarələyirsiniz. Və yaxud da gələrsən görərsən qalası harda yerləşir? Xəritədə yerini işarələyirsiniz. Əgər eləyə bilməsəz, mən sizə yenə kömək eləyərəm. Pəri qalası harda yerləşir? Zaqatalada yerini tapırsınız. Ümid eləyirəm ki, dərsi başa düşdünüz. Dərs onsuz da asan dərsdir. Nəsə suallarınız olarsa, rəylərdə mütləq yazın.